Bismillahirrahmanirrahim ve bihi nestaîn. In. İnnehu hayrun nâsirün ve muîn. Ve sallallahu alâ seyyidinâ ve nebiyyinâ ve âlihittahirin. Ve lânatullâhi alâ âtâihim ecmaîn minel ânî dalikâyi ummetin rahmetuhu ve nestaîn. Söhbətimiz Hz. Resulullah'tan soruşulan o suallar barəsində idi. O kişi Hz. Resulullah'tan soruşdu ki, mən necə edim? ə bu işləmə müvəffəq olum. Üçüncüsü də həzrətdən soruşdu ki, neyim -ney, malım çox alsın. Həzrət buyurdu ki, fəizə həzrətdə Ənəs rəlli Allahu malək təzəkə əcər istəsin. Allah sənin malını çox alsın. Onu təzkiyyə elə. Paçlandırcın. Paçlandırmaq bir neçə cür ola bilər. Yəni paxtdan qazan e, və e, xumsun ver zəkatın ver birdə paq yerlərdə məsrəf elə, Allahın xoşu gələn yerlərdə məsrəf elə. Bunda Allah Taala sənin yəni malın təhsil olunur, düzgün hüquqları əda olunur, düzgün yerdən qazanlar, düzgün yerdə xərclənər və nəticədə də nə olar? Malın çoxanır. Burada yenə bir hədis varımızdır zəkat barəsində. Yenə də Həleləllə salam nəhsul bəlağada deyir ki, "Lə kulli şeyin zəkatun" zəkatul aql ehtimalul sulh subhan hər bir şeyin zəkatı var əqlin zəkatı da cahillərə dönsməyidir zəkatul zəfər əl-əhsan güdrətin və qələbənin zəfər zəkatı da yaxşılıq eləməkdir zəkatul yəsar birrül ciran və silatül ərham yaxşılığın e, imkanın yəsarın yəni imkanın zəkatı da qonşulara və hörmət eləməkdir yaxşılıq eləməyib əsiləyər ham eləməyidi. Zəkat u qudrəti əl-insaf. Eə qudrətin də zekatı insafdır. E, sonra qadir zekatu sihha as-sayfi taatullah. Sağlamlığın, yəni insanın cismi cəhətdən sağlam olmağının zekatı da Allah yolunda çalışmaqda səy eləməyidir. Əgər insan sağlamdsa, istəyir sağlam qalsın, onda görə vücudun ə enerjisin kvadratın Allah yolunda itayətə sərf eləsin. Zəkatü şuja al-cihadu fisəbilillah şujaətin də zəkatı Allah yolunda e, cihad etməkdir. Zəkatül cəmali əlifaf. Həzrət buyurur ki, gözəlliyin də zəkatı iffətli olmalıdır. Gözəl insanlar, xüsusən gözəl xanımlar daim iffətlərini qorusunlar. Olar üçün nədir? Zəkatdır. Zekatul ni'ame istinaul ma'ruf. Baş. Həmin bu sözümüz belə o izə Ərəbdə ən yüsr-i Allahu Ələk fəzəkî istərsən malı Allah, Allah çox alsın, onu təzkiyyə ilə paklandır. Amma bu cümlə ondan üstün düşür. Həyəli salamda buyurur ki, Allahın sənə verdiyi nemətlərin də zəkatı o istinaul ma'ruf. Onu xeyir işlərdə istifadə etməli idi. Malın varsa və istəyirsən bir az çoxalsın. Ob dediyimiz o vacibi hüquqlarından əlavə neçilə onu xeyrişlərdən məsrəf elədilən, yaxşı işlərdən məsrəf elədilən. Zəkatul ilmi bəzlühu l-mustahəq. İlmin zəkatı da müstəhaqqınə onu ehsan eləməkdir. Yəni bilməyənlərə öyrətməliydi, bilməyənləri başa salmaqdı və zəkatul bədəni əs-siyam və cihad. Yenə də bədənin də zəkatı həm oruç tutmaqdır, həm də Nə məəli idi? Allah yolunda cihad etməli idi. Bu ümumi hər insanın, eee, nə deyirlər, maliç olduğu şeylərin zəkatı idi. Bir dənə də hədisdə Əli Əleyhissalamdan var: "Ət-təvazu zəqatü şərəf." Təvazu da şərəfin zəkatıdır. Bir insan şərəfli insan ola, əziz insan, Allah hörmətli insan ola. O istəsə onun zəkatını verə, onun cavabım verə, əvəzin verə Allah Taala-ya, gerək Allahın bəndələri ilə nədi, təvazökar olsun, təkcərr olmasın. O şərəfindən, o məqamından istifadə edib insanlara qarşı, Allahın bəndəsinə qarşı müsəlman, qeyri müsəlman fərq eləmir. Gerək eləsin. Onlara nisbət, Allahın bəndələrinə nisbət təvazökar olsun. Və dediyim kimi də hamsı Allahın bəndəsidir. Müsəlman, qeyri müsəlmanın da bu mövzuda mədə, əxlaqi, ədəbi mövzularda o müsəlman, qeyri müsəlmanların o qədər fərqi yoxdur. Rəis, rəyayət mövzusunda, malik, rəyayət mövzusunda onun fərqi yoxdur. Əli (s.a.v.) malikləri Misrə göndərəndə deyirdi ki, orada insanlarla düzgün rəftar eləməlisən. Fərqi yoxdur. Müsəlman olsun ya qeyri müsəlman olsun. Düzdür, müsəlmanlar sənin din qardaşlarındılar. Amma qeyr-müsəlmanlar da sənin Allah'ın bəndeləridirlər. O cəhətdən sənin onlara, yəni Allahın vasitəsi ilə onlarla sənin bağlılığın vardı. Onları da cərayı nə edəsən bütün hüquqlarını riayət eləsən. İmam Sadiq əleyhissalamdan da bir dənə hədisdə bütün bədən üzvlərinin hamısının zəkatının olmasını həzrət vurğulayır və açıqlayır dür nəhəncə sənin şahsən özün, əlim, bədən üzvlərin hamısının bir-dənə-bir-dənə bir nə var, zəkatı var. O da məsələn, əla kullu cuz-emin əzza ikə zəkatun vacibətun lillahi əzza və cəll. Bədən üzvlərin hər tək-təcinin sənin boynunda Allaha görə nədir? Vacib zəkatları vardı. Bəl əla kullu şə'rətin, bəl əla kullu lahzətin. Hətta Hər tükvün bir zəkatı var. Bəlkə hər ləhzəyün, hər dəqiqəyün və hər anın zəkatı var ki, sənə vacibdir nə yeyəsən, onlara riayət eləyəsən və o hüquqları və o zəkatları əda eləyəsən. Bəs ondan sonra başlayır bir-dənə bir-dənə saymağa. Fəzəqatul eyni an-nəzəru bil ibrə vəl-ğəzə anə şəhavat və ma yuzahiha. Deməli, gözün zəkatı ibrətlə baxmaqlıqdır ibrətlə baxmaqlıqdır. Gərək baxdın ibrət götürəsən. Yəni e, başqa hadisə də var ki, hər baxışçı orada ibrət olmasa, eee, orada eee nə var? Fayda yoxdur. Hər danışıqçı orada öyrdünəsiyat olmasa, onun faydası yoxdur. Hər bir e, sücud ki, orada təfəkkür olmasa, onun da faydası yoxdur. Hazrat buyurdu ki, gözün də faydası, baxmağın da faydası ibrət götürməkdir. Özdə ma'aksaral ibr və agal al-i'tibar. Əleyhissalam -əl deyəndə çox əfəs olsun ki, ibrət götürməli şeylər çoxdur, amma ibrət götürənlər nədir? Azdır. Bəs gözün zəkatı ibrətlə baxmaqdır, şəhəvat və ona oxşuyan şeylərə. Nə naməldir, gözü yummaqla. Və zəkatul uzunu istimaul ilmi vəl hikmə vəl Quran və fəvaydud din qulağının da zəkatı budur ki, hər elə naiqəcəray qulağa asmıyasan, hər gələnsə sə qulağa asmıyasan. Nə yəsən istima ilmə qulağa salsan, hikməyə qulağa salsan, Qurana qulağa salsan və dini faydalar nədirsə onun olaraq qulağa salsan, qulağının da zəkatı budur. Və zəkatül lisan əmnusuh dil muslimin və tayquzu lil gafilin. Dilin də zəkatı var. Özü də böyük zəkatlardan. Dil özü də böyük nemətlərdəndir. Bir kəlmə ilə insan necislidən paça çevrilir. Bir kəlmə ilə insan qəflətdən ayrılır. Bir kəlmə ilə insan cəhənnəmdən bəştə gəlir öhdə nəsihət olunaraq. Odur ki, Hazret buyurur: Əşki zəkatul lisani en-nuhudul muslimin dilin zəkatı da insanları, müsəlmanları nəsihət etməli idi və tayəqquzu bilil gafilin və dilin zəkatından da biri gafilləri oyatmaqdır. Danışasan, o oyatmaq tək yuxudan oyatmağa deyil. Əsl yatmaqlıq insan yeyir, içir, gəzir, dolanır, ayaq üstədir o məqəflətdədir. O elə-belə yatmaq, istirahət yatmaqdır. Amma bu birisi pis illə yatmaqdır, qəflətdə olmaq və sənin də dilünün zəkatı o qəflətdə olanları nədir? Oyatmaqlıqdır. Həzrəti Rəsulullah (s.ə.s) deyir ki, bir nəfəri Allah sənin əlinlə, dilinlə hidayət eləsə, bir üzündə olan bütün o əşraqın üstünə gün düşür, yağış yağır, hamısından dəyərlidir Allah yanında ki bir nəfər səninlər hidayət ola. Və kesratut təsbih və zikr və qeyri dilin zəkatı çoxlu zikr deməkdir, təsbih deməkdir və bundan başqa faydalı işlərlə məşğul olmaqlıqdır, yəni danışmaqlıqdır. Və zəkatul yədə al-bazlu və al-əta və səxayi bima an'ama Allah alayke bi əlin də zəkatı budur ki, ehsan eləyəsən, əta eləyəsən sahabətdə olasan, o şəirlər ki, o nemətlər ki Allah verib sənə, nə yəsən, onlardan əlinlə paylayasan. Və təhrikiha bi kitabət ulum, əlin zəkatından da biri budur ki, elimləri yazmaqla məşğul olasan. Və mənafiə, yəni tafi'u bihal muslimuna fi taatillah taala və o şeyləri yazolsan əlinlə ki, o mənfəətləri ki Allahın müsəlman bəndələri olar yazdıklarından nə olacaq? Allah'a itaat eləməkdə faydalanacaq və istifadə edəcəklər. Vəl qabzi, yəni şərurlar, alın zəkatından da biri də budur ki, şərr işlərdən əlini necətsən, çəkindirətsən. Və zəkatur ricli əs-səyyu fi hüquqillahi təala, min ziyarətis salihin və məjalis-zikr və islahin nas və silatur-rahim və cihad. Ayağın da Nədir? Zəkatı budur ki, Allah Taala'nın hüquqlarında səy eləyəsən, çalışasan, Allah yolunda cihadə gedəsən, Allah yolunda əmr-i bil məruf nəhyiz-i münkerə gedəsən, Allahın bəndələrinin xidmətinə gedəsən, Allahın bəndələrinin ehtiyaclarını təmin eləməkdən ötrü yüyəsən, siley ərham eləsən, qohmaqrabanı gedib yoxlayəsən, zikr məclislərinə gedəsən, salihlərin ziyarətinə gedəsən və insanları islah eləməkdən ötəri, ədəbləndirməkdən ötürü, ötəri, əqeydələndirməkdən ötəri nə ensən, hərəkət eləyəsən, elimləndirməkdən ötəri hərəkət eləyəsən, bu da nədir? əyağın zəkatıdır. Həzrəti Əli əleyhissəlam yenə də nəhsür balagada bir dənə söz deyir, deyir: "Həsnu əmvaləkum biz zəkat. Mallarınızı zəkatından qoruyun. İstərsən malın çox olsun, mallarınızı zəçatlan həssin hisni yəni e, qahlıya sal, sandığa sal, çərçiviyə sal ki, qorunsun. Vəfəo ən vacəl bəlaibid dua və bəla e, dalğalarının ləpələrində duaların vasitəsi ilə nəyin təfəlül. E, və Quranda da e, məariz surəsi 24-cü ayədə malı qorumağın barəsində Allah Teala bir söz buyurur ki: "Vellezina fi anwalihim haqqun ma'lum", o şəxslərçi onların mallarında məlum və müəyyən olan haqq var lis-sa'ili vel-mahrum. Bu saillərdən ötəri, istəyənlərdən ötəri və məhrum olan, fəqir olan adamlardan ötəri. Çünki mallarınızı istəsiz çoxalmazsınız və istəsiz mallarınız yerində qala. Və halda çoxaltmaq bir ayrı mövzudur. Yəni sizun malınız varsa, orada Allah tərəfindən məlum olan haqq var. O haqlara əməl eləyin, onun sail və məhrumlara nənə əda eləyin. Başqa bir yerdə İmam Həsən Əli (s.a.) deyir ki, siz elə bilərsiz ki, malın zəkatını verməklə malınızdan azalacaq. Deyir əsla. Mənə qəsəd zəkatun min malin qatdu. Zəkat maldan heç nəini nəmir ə azalmır. İnsan görür elə bilər zahirən elə görünür ki, bu azaldı. Məsələn, 5 manat idi, qaldı 4 manatı. Amma Allah başqa tərəfdən onu həm elə bucra zahirdən çoxallar və yaxud da ki, Allah ona nə edir? Artıq bərəkət verirlər. Ma hələkə malun fi berrin və la bahrin illəni mən izzakati minhu. Fahassunu amvalakum bizəkat. Yenə də Əleyhissalam deyir dəryalarda, qurularda, halaq olan mallar, itirilən mallar, əldən çıxan mallar hamısı zəkatların verilməməsinə görə oldu. Zəkatların verilməməsi səbəbindən baş verdi. O Quranda da ayə varımızdır. Cəhənnəmin əhlindən soruşurlar ki, siz nə oldu cəhənnəmə gəldiniz? Muasələkəkum isəğər səbəblərini sayanda ki biz namaz kılmazlığ belelərdi. Biri də deyərdi ki, biz o mallarımızın içərisində olan hüquqları nənəməzdik, verməzdik. İnnamawzu ət-zəkatı qotəmlifqara və təvfirən əmvallə. Allah Taala deyir ki, alayə salamın İmam Rıza alayə salamın kəlamlarındandır ki, Allah Taala tərəfindən zəkat mallar üçün ona görə vacib olub. O zəkat Şəfqət fakirlərin gündəlik yeməkləri olsun və qənilərin də varlıqlarının da mallarının çoxalmasına səbəb olsun. Təsbir insan zəkat verəndə 2 dənə xeyir qazanır. Hələ dünyada bir öz var dövlətini çoxaldır, bir də Allahın acz bəndələrinin qarnını doyudur. Axirat səbabı da inşallah yerində. Assalamu alaykum və rahmetullah və bərəkət.